Salam əziz dostlarım, bu gün istəyirəm çox ləzzətli bir ıslaq keç bişirəm. Bu ləzzətli keçi mən apogey kakao tozundan işlədib bişirdim. İnanın çox ləzzətli olur. Adresini kəpçəndə yazıram, istəyənlər sifariş etsinlər. İşə şərbəti bişirməklə başlayıram. 2 dolu yemək qaşığı kakao tozu, 1 livan şəkər, 2 livan süd və yarım livan duru yağ əlavə edib qarışdırıb, qaynadıb və soğuduram. Və keçi bişirməyə də belə başlayıram ki, 1 livan şəkər, 4 yumurtanı vərqi çırpıcı ilə o qədər qarışdırıram ki, ağarıb və qabarsın. Ələyimizə 2 livan un, 2 yemək qaşığı kakao tozu, 1 paket vanil və 1 paket qabartma tozunu töküb və əliyirəm. 1 livan süd, 1 livan duru yağ əlavə edib yaxşıca qarışdırıb fer qabına töküb 180 dərəcəli ferdə 40 dəqiqə bişirirəm. Ferdən çıxardıb harının getməsindən sonra çöp şişlə hər yanını dəlirəm və soğuyan şərbəti üzərinə əlavə edirəm. Şərbətini çəkib buz kimi soğuyandan sonra da serv edirəm. Pişirən, yeyən hər kəsə nuş olsun. Bu gözəl qəhvə məhsulları satan Apogey peycini də kəpşəndə qeyd edirəm. Bu gözəl postu layıklayıb və dostlarınıza göndərin. Ana dilində çalışan peyclərin də arxasında durun. Sağ olun, məndən yol bir oldunuz. Təşəkkürlər.